Lafey, lafey! Nedir bu çığır bağırın mənası? Hey, qan tökmədən ələ keçirilən qənimətdən başqa şeydir? Xeyr. Bu mallar Allaha məxsusdur, cəmaata! Allahın malı ehtiyacı yoxdur. Hamısı Allahın bəndələrinə məxsusdur. Biz Allahın bəndəsi deyilik. Niyə Allahın bəndəsisən? Amma Allahı unutmusan. Dəbdəbəli paltarlar giyinirsən, cürbəcür dadlı yeməklər yiyirsən, mətbəxtində neçə cür yemək pişirirlər? Müaviyə! Sənin paltardan, qarın doydurmaqdan başqa bir şeyə ehtiyacın var? Feymalları xəlifə və onun valilərinin ixtiyarına qoyulub ki, özləri üçün saxlasınlar, ya ümmətin dolanışığını yaxşılaşdırmağa, abadlığa sərf eləsinlər. Otur.